Niye yana, niye yana üzülmüşsen başka babon yerine gedi. Sosial şəbəkələrdə paylaşılan bu görüntülər geniş müzakirələrə səbəb olub. Sürücü yol hərəkət qaydalarını pozur, üstəlik bunu yanında əyləşən polis əməkdaşı ilə birlikdə edir. Məsələ ilə bağlı Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsinin baş inspektoru Araz Əsgərli ilə əlaqə yaratdıq. O, görüntülərin Azərbaycanda yox, Türkmənistanda çəkildiyini, musiqinin isə sonradan videoya əlavə olunduğunu bildirib.